Roker kanalına xoş gəlmisiniz. Videonu bağlamağınızı və kanalımda olan başqa videolara baxmağınızı tövsiyə edirəm. Hələ də baxmağa davam edirsinizsə, demək ki, hər şey bitib. Siz marağınızın və nəfsinizin qurbanı olmusunuz. İnsanların 92% kimi. Əslində bu videoda əsrarəngiz və ya marağınızı bu qədər cəlb edəcək heç nə yoxdur. Bir daha videonu bağlamağı tövsiyə edirəm. Görünür hələ də videoya baxmağa davam edirsiniz. İnsan yaradıldığı gündən nəfsinin və maraqlarının qurbanına çevrilmiş bir canlıdır. Hələ də kanalıma abunə deyilsinizsə abunə olun, abunəsizsə bildirimləri açmağı unutmayın. Məhz bu səbəbdəndir ki, insanlar əngəl qoyulan şeyləri əldə etməyə daha çox can atır. Gəlin tarixə azca nəzər yetirək. Qurani-Kərimdə deyildiyi kimi, Adəm Peyğəmbərin cənnətdən qovulma səbəbi qadağa qoyulmuş meyvəni yemək. Təbii ki, mənim öz fikrimə görə burada söhbət etsə bildiyimiz meyvədən getmir. Amma bu başqa videonun mövzusudur. Leyla və Məcnun sevgisinin bu qədər aliləşməsi və sevgidə nümunə kimi göstərilməsinin səbəbi qoyulan qadağalar və sevginin əlçatmaz olması və bunun uğrunda iki tərəfin də mübarizə aparması. Bir düşünün, Leyla və Məcnun rahat şəkildə qovuşsalar bu sevgi haqqında danışılardımı? Və ya hekayənin mənası qalardımı? Və ya arada qadağalar olmasa, onlar bir-birlərini bu qədər sevərdilərmi? İndi bu deyəcəyim şey yalnız oğlanlara aiddir və hər bir kişi cinsindən olan bunu yaxşı başa düşəcək. Qadına olan maraq, Allahın kişiyə verdiyi ən güclü və idarə etməsi çox çətin olan hisslərdəndir. Niyə çimərliyə gedən zaman ətrafdakı əks cinsin nümayəndələri diqqətinizi küçədəki açıq və ya qısa geyinmiş birisindən daha az cəlb edir? Çünki insana verilmiş və idarə olunması ən çətin hiss, nəfs və maraqdır. Və ya elə bu videoya baxma səbəbiniz. Əgər qarşıdakı maneə və ya əngəl sizin həyatınıza təhlükə törətmirsə, insan nəyin bahasına olursa olsun, o əngəli aşmağa və divarın əks tərəfindəkiləri görməyə çalışacaq. Bu görəcəyinin və ya əldə edəcəyinin ona nə qədər fayda gətirəcəyi və ümumiyyətlə fayda gətirib-gətirməyəcəyini düşünməyərək. Çünki insan özü üçün ən böyük faydanı onun marağının bitməsində görür və elə buna görə də bəzən yanlış qərarlar alır. Alimlərin hesablamalarına görə cəmi 8% insan baxma, keçmə, açma kimi xəbərdarlıqları görəndə dayanıb düşünür və özü üçün ən rasional və ağıllı qərarı qəbul edir. Digərləri isə ya marağının qurbanı olur və bu qadağalara məhəl qoymur, ya da sadəcə təhlükə hiss etdiyi üçün bunu etmir. İndi isə videonu bağlaya bilərsiniz, çünki video bitir. Əgər videonu bağlamamısınızsa və ya video playerdə videonun sonuna neçə saniyə qaldığına baxırsınızsa, demək ki, siz xüsusi marağa sahib olan 16% insanlardansınız.